Salam əziz dostlar, mən sizi Laosdan salamlayıram. Hal-hazırda mən Laosun Zhongguang deyilən bir əyalətində salamlayıram. Bura çox məşhur məkandır. Özünüz də YouTube-da girib axtarın, bilirsiniz. Plain of Jars adlanır. Yəni burada gördüyünüz kimi belə deyək, Azərbaycanda desəz təndirlər var. Laosun ən çox bombalanmış məkanı sayılır. Əslində çox kənar ətrafları gəzməyə icazə verilmir. Çünki hələ də burada partlamamış bombalar var. Bura tonlarla bomba atılmış. 1970-ci illərdə Vietnam-Amerika müharibəsi zamanı bura çox bombalar atılmış. Və mən sizə bir daha sonra göstərəcəm. Həmin o bombaların kraterlərində var. Böyük çabalar yaratmış. Deyilənə görə bu təndirlər, daş təndirlər uzun illərə dayanır, yəni illərə dayanır. Bunun içində bəzi alimlər deyir ki, bunun içində insanları dəfn eləmişlər, onları basdırmışlar. Çünki axtarış zamanı, qazıntı zamanı insan sürüləri tapılmış. Amma bəzi alimlər deyir ki, bunlar depo kimi istifadə olunmuş. Yəni, xüsusən də bu ərazilər muson yağışlarının yağdığı yerlərdir və muson yağışlarının yağdığı zaman həmin bu təndirlərin içi sulan dolurmuş və onun xüsusi qapaqları var, daş qapaqlarla bağlanmış. Depo kimi istifadə edilmiş, bu da təndirdir. İndi mən sizə yaxınlaşıb bir-bir həmin o təndirləri daha yaxından təqdim edəcəm. Bax, gördüyünüz kimi bu əhəng daşı və başqa materialların qarışığından düzədilib. İçində hal-hazırda heç bir şey yoxdur. Çünki artıq burada tədqiqat işləri aparılmış və müəyyən şeylər artıq öyrənilmişdir. Amma burada axtarış zamanı həmin bu təndirlərin içində insan sümükləri tapılmışdır. Ki, bunu da belə deyirlər ki, bunu qəbir kimi istifadə ediblər. Amma bəzi alimlər də bunun sadəcə depo kimi burada sadəcə su saxlayıblar və isti bölgələr olduğu üçün son yağışları yağdığı zaman həmin bu təndirlərə yığılmış sudan istifadə edirlərmiş. Ərazi həqiqətən də çox gözəl mənzərəsi var, həm də dağlıq bir ərazidir. Xüsusən də buraların bombalanması biraz adamı üzür, həqiqətən, bax buna bomba nəticəsində parçalanmışdır, düşən bombalar nəticəsində parçalanmışdır. Və mən sizə yaxınlıqda yerləşən kraterləri göstərəcəm, bombalanmış bombaların partlaması nəticəsində yaranan kraterləri göstərəcəm. Gördüyünüz kimi, bax, nə qədər dərin bir krater olub və 1964-1970-ci illərdə bombalanma nəticəsində yaranan belə bir böyük krater. Daş təndirlərin olduğu ərazidə belə bir mağara da var. Bu mağara barəsində də iki versiya var. Deyilənə görə bura necə ki dediyim kimi o həmin o təndirlər insanları dəfn etmək üçün hazırlanmışdır. Burada dini ayinlər keçirilib. Həmin bu mağarada da bəzi dini ayinlər keçirilib. İçərisinə daxil olaq və nə var nə yox öz gözlərimizlə görək. Başqa bir versiya isə müharibə vaxtı, həmin o 1963-73-cü illər, xüsusən 70-ci illər deyək, həmin dövrdə bura bombalandığı zaman insanlar bura toplaşıb və insanların bura toplaşıb və buralar bombalanıb, insanlar da bura sığınıblar bu əraziyə.
və həmin o deşiklər var yuxarıda. Gördüyünüz kimi onlar da bombaların təsirindən yaranmış deşiklərdir, zədələnmiş. Amma yenə də bir mağara kimi öz funksiyasını davam etdirir. Hələlik sağ olun.